gün səhər saatlarında Gəncə şəhərində dəm qazından ölüm hadisəsi baş verib. Hadisə Yeni Gəncə qəsəbəsində qeydə alınıb. Ana Leyla Məmmədova iki uşağı Murad Məmmədov və Xədicə Məmmədova ilə birgə hamamda çimərkən dəm qazından zəhərlənərək ölüblər. Qeyd edək ki, Leyla Məmmədova Xırdalan şəhər 2 saylı məktəbin ingilis dili müəllimi olub. Dünyasını dəyişən ana və uşaqların fotosunu təqdim edirik.